Ölkəmizdə 41 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Xüsusi rejimli xəstəxanalara yerləşdirilən həmin şəxslərdən 8 nəfərinin ağır, 11 nəfərinin vəziyyəti isə orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Xatırladaq ki, hazırki dövrədək ölkəmizdə 400 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 26 nəfəri müalicə olunaraq sağalıb, 5 nəfər dünyasını dəyişib, 369 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir.